Anam Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kvarovada. Azərbaycan-Ermənistan sərhəddində atışma yenilənib. Azərbaycan mətbuatının yaydığı məlumata görə Ermənistan silahlı qüvvələri Tovuz rayonunda Azərbaycan Ağdam və Əlibəyli istiqamətlərində artilleriyadan səhər atış açıblar. Döyüş əməliyyatları nəticəsində general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev həlak olublar. Azərbaycan tərəfinin məlumatına görə Ermənistan silahlı qüvvələri tərəfindən Tovuz rayonu istiqamətində artilleriyadan açılan atəş nəticəsində bir dinc sakin həlak olub. Ermənistan Xarici İşlər Nazirliyi videoya kadrlarda erməni silahlı qüvvələrinin alt bölmələrinin Azərbaycan dayaq məntəqələrini məhv etməsi əks olunub. Bu məntəqələrdən Tavuş vilayətinin sərhəd yaşayış məntəqələrinə artilleriya atəşi açılıb. Azərbaycan-Ermənistan sərhəddində silahlı qarşıdurma iyulun 12-sində başlayıb. Azərbaycan-Ermənistan sərhəddindəki silahlı qarşıdurmaya ATƏD, BMT və ABŞ Dövlət Departamenti reaksiya verir. ATƏD-in Minsk qrupunun həmsədrləri tərəfləri danışıqlara çağırıb. Onlar atəşkəs razılaşmasının pozulmasını pisləyir və tərəfləri vəziyyətin sonrakı gərginləşməsini dəf etmək üçün hər şeyi etməyə çağırırlar. Azərbaycan-Ermənistan beynəlxalq sərhəddində baş verən zorakılıq faktlarını Birləşmiş Ştatlar da qəti şəkildə pisləyir. Tərəfləri güc tədbiqini dərhal dayandırmağa, aralarındakı mövcud birbaşa əlaqə kanallarının sonrakı eskalasiyanın aradan qaldırılması məqsədi ilə istifadə etməyə və atəşkəsə ciddi əməl etməyə çağırıq deyə bəyanatda qeyd olunub. Gürcüstan hökumətinə fövqəladə vəziyyət elan edilmədən pandemiya şəraitinə 2021-ci ilin yanvar ayına qədər müəyyən məhdudiyyətlər qoyulması ilə bağlı səlahiyyət müddəti davam edəcəkmi? Bu barədə parlamentdə müzakirə aparırlar. İctimai sağlamlıqla bağlı qanun layihəni deputatlar hazırda müzakirə edirlər. Növbədən kənar iclasda Avropalı Gürcüstan nümayəndələri iştirak edirlər. Milli hərəkatın üzvləri isə siyasi boykot rejimində qalırlar. Büronun bugünkü iclasına dünən olduğu kimi Millət Vəkili Qabeseliyə və Vaxtan Xımaladzənin seçki məcəlləsinə dəyişikliklərlə bağlı təşəbbüsün yenidən mübahisələrə səbəb oldu. Bu dəfə Qabeseliyə büro iclasına qoşulub və qanun layihənin sürətləndirilmiş qaydada müzakirə edilməsini şəxsən tələb edib. Avropalı Gürcüstan və Milli Hərəkatın nümayəndələri bunu məqsədə uyğun hesab edirlər. Onlar elektron rabitə ilə bağlı qanun layihəni də tənqid ediblər və bildirirlər ki, əgər bu məsələ sürətləndirilmiş qaydada müzakirə olunursa, o zaman seçki məcəlləsinin müzakirəsi bütün məntiqi arqumentlərə malikdir. Parlament sədrinin bəyanatına görə Konstitusiyaya və seçki məcəlləsinə edilən dəyişiklikləri dəstəkləmək müxalifətin spekulyasiyaları yol verilməzdir. Avropa Parlamenti Gürcüstan və Avropa Birliyi arasında assosiasiya razılaşmasının icrasına dair hesabatla bağlı press release yayır. Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsinin iclasına assosiasiya razılaşmasının icrası ilə bağlı hesabatı komitənin 56 üzvü də səkiləyib. 8 nəfər əleyhinə səs verib, 6-sı isə bir tərəf qalıb. Avropa Parlamentinin üzvləri Avropa Birliyi Gürcüstan münasibətlərinin dərinləşməsinin davam etdirilməsini alqışlayır və hər tərəfli ümumi islahatlarının həyata keçirilməsində ölkənin son zamanlarındakı irəliləyişinə etiraf edirlər ki, bu da Gürcüstan regionunda Avropa Birliyinin əsas tərəfdaşına çevrilib. Mətində Avropalı parlamentərlər Gürcü xalqının və dövlət qurumlarının COVID-19 epidemiyasına qarşı beynəlxalq aləm tərəfindən etiraf olunan reaksiyanı alqışlayırlar. Avropa Parlamentinin üzvləri yaxınlaşan seçki kampaniyası dövründə medianın redaksiya müstəqilliyini və ayrı seçkilik edilmədən işıqlandırmanın vacibliyini vurğulayıblar. Avropa Parlamentinin üzvləri həmçinin Gürcüstan hakimiyyətini mətbuat azadlığına müdaxilə etməkdən, mətbuat sahiblərinə qarşı siyasi motivli məhkəmə iddialarından çəkinməyə çağırır. Hesabatda söhbət hakimlərin seçilməsi prosedurlarından da düşüb. Gürcüstan iddialı islahatlar həyata keçirdi və son illərdə çox şeyə nail oldu. Seçki ilə ərzində hökumət və bütün siyasi subyektlər məsuliyyətli hərəkət etməlidirlər ki, onların nailiyyətləri və istəkləri daxili siyasi gərginliyin qurbanı olmasın deyə Gürcüstan məsələləri üzrə məruzatçı Sven Mikser bildirib. Xarici Əlaqələr Komitəsi tərəfindən hazırlanan hesabatı təsdiqləmək üçün Avropa Parlamentinə təqdim edəcəklər. Plenar sessiyada səs vermə sentyabra planlaşdırılıb. Gürcüstanda koronavirusa 4 yeni yoluxma halı qeyd alınıb. Bu vaxt üçün yoluxanların ümumi sayı 999-u təşkil edir. 13 nəfər sağalıb, 4 yeni yoluxma halı ithal olunmuşdur və yoluxanlar yük avtomobilinin sürücüləridir.
Tbilisinin yolxucu xəstəliklər xəstəxanasının yeni pasiyent qəbul etməyib. Burada hazırda koronavirusu 24 pasiyent müalicə olunur. Son göstəricilərə əsasən bu mərhələdə COVID mərkəzlərdə 142 pasiyent müalicə olunur. Xalq müdafiəçisi Şakaraşvilinin işini monitoringini həyata keçirəcək. Prokurorluq ombudsman işin materialları ilə tanış olmasına dair tələbi ilə razılaşıb. Nino Lomcaryanın verdiyi məlumata görə xalq müdafiəçisi bu işə hər hansı bir tərəfin maraqlarının lehinə görə deyil, istintaqın obyektiv şəkildə gedişatını müşahidə etmə məqsədi ilə qoşulur. Bununla yanaşı ombudsmanın verdiyi məlumata əsasən bu işdə ittiham olunanları artıq ziyarət ediblər və onların ikisindən təzyiq göstərmə faktına dair məlumat alıblar. Bunu xalq müdafiəçisi araşdıracaq. Yorgi Şakaraşvilinin ailəsi ilə olan görüşə gəlincə isə görüşdə zərər çəkmişlər, xalq müdafiəçisinə ailəyə qarşı bullingin və mütəvarri təli şirkət tərəfindən nümayiş olunan aqresiyanın dayandırılmasına dair xahişlə müraciət ediblər. Nino Lomcarya bütün mətbuat vasitələrini mövzunu etik normaları qorumaqla işıqlandırmağa çağırıb. Mikhail Saakashvili'nin bəyanatı Tbilisi'de siyasi qiymətləndirmə mövzusudur. Söhbət Interfax Ukrayna üçün verilən müsahibədəki sitatdan gedir. Gürcistanın keçmiş prezidenti bildirir ki, Rusiya pərəst hökumətin Gürcistandan uzaqlaşdırılması Ukrayna və Ukrayna xalqının maraqlarındandır. Bu bəyanat hakim partiya üçün qəbul edilməzdir. Gürcü arzusu nümayəndələri həmçinin xarici ölkə vətəndaşının Gürcistan daxili işlərinə qarışmaq hüququnun olmadığını da vurğulayıblar. Müxalifətdən isə hesab edirlər ki, Mikhail Saakashvili'nin siyasi bəyanat vermək hüququ var. Daxili İşlər Nazirliyi oğru aləminə üzvlük və qrup şəkilinə qəsb ittihamı ilə 3 nəfəri saxlayıb. İstintaq nəticəsində müəyyən olunub ki, dırnaq arası kriminal avtoritetlər və oğru aləminin üzvləri Tbilisidə Okripa avtovağzalının yerləşdiyi ərazidə öz şəxsi avtomobilləri ilə sərnişin daşıyan vətəndaşları fiziki qisas təhdidi və oğurlara xas olan yollarla hər ay pul verməyə məcbur edirlərmiş. Cinayət 7 ildən 10 ilədək azadlıqdan məhrum edilməyi nəzərdə tutur. İyulun 14-ü Gürcistanın milli qəhrəmanı Kayxosro Kakutsa Çoloqaşvilinin doğum günüdür. Tatminda Panteonunda Gürcistanın 1-ci Demokratik Respublikasının Milli Azadlıq Hərəkatının qəhrəmanının xatirəsi müdafiə naziri və müdafiə qüvvələrinin rəhbəri yad ediblər. Müdafiə qurumunun rəhbər şəxsləri Çoloqaşvilinin məzarına küllər qoyaraq Gürcistan müstəqilliyinin qorunması və azadlıq uğrunda mübarizədə onun mühüm töhfəsini qeyd ediblər. Bu siz 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağ olaşıram. Sağ olun, salamat qalın.